Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul uqdeten min lisani yefqahu qavli. Əziz qardaşlarım, həmişə olduğu kimi hamınızı, eləcə də özümü Allahdan qorxmağı nəsihət edirəm. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hər gün bu nəsihəti sahabələrinə edərdi. Hər gün bizim təqvamızı artırmağa ehtiyacımız var. Xüsusilə də belə bir zamanda, qiyamətə yaxın olan zamanda, o zaman ki, hər tərəf günahla dolu və o günahlar da bizim imanımıza təsir edir, iman azalır. O imanı artırmaq üçün, o təqvanı artırmaq üçün biz çalışmalıyıq. Təqvanı artıran amillər çoxdur. Bu xüsusda ayrıca bizim söhbətlərimiz var. Təqvanı artırmağın 10 yolu kim istəsə dinləyə bilər. O təqvanı artıran yollardan biri də möminlərin bir yerdə olmasıdır. Qardaş olmasıdır. Bir cəmaat olmasıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Əl-cəmaatu rəhmə vəl-furqatu əzəb. Cəmaatla olanda Allah o cəmaata mərhəmət edir. Onların imanı artır, təqvası artır. Haqq yolda sabit qalırlar. Elə ki, parçalandılar, ayrıldılar, küsülü qaldılar. Allah əzab göndərir. Əzab çox qorxuludur. Ona görə biz çalışmalıyıq daim bir yerdə olaq. Bir cəmaat olaq. Onda həmişə təqvamız artacaq. Burada bir sual çıxır meydana. Kiminlə oturub duraq ki, təqvamız artsın? Hər yoldan keçən bəyəm adamın təqvasına təsir edir. O Allah qorxusunda artır. Yox. Elə insanlar var ki, onlarla oturub duranda adamın təqvası azalır əksinə. Dedikodu, qeybət, söyüş, günah işlər görmək, içki məclisi və s. Bunlar hamısı insanın təqvasına təsir edir. Biz gərək gecə-gündüz düşünək ki, ömrümüzün sonuna qədər kiminlə dostluq etsəz bizim təqvamız artacaq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bir möhtəşəm hədisi var. O hədisi izah edəcəm. Bugünkü söhbətimiz onun üzərində qurulub. Rasulullah sallallahu aleyhi və səlləm deyir ki, Əl-mər'u mə'mən əhəb. Hər kəs sevdiyi kimsə ilə bir yerdə olacaq. Qiyamət günü hər kəs sevdiyi kimsələrin yanında olacaq. Qumarbazlar bir yerə toplaşacaq məhşər günü, əyyaşlar bir yerə, zinakarlar bir yerə, oğrular bir yerə, qatillər bir yerə, zalimlar bir yerə, müşrik, kafir, hər bir toplum bir yerə toplaşacaq, möminlər də bir yerə, peyğəmbərlərinin ətrafında toplaşacaqlar. Peyğəmbərləri sevdiklərinə görə. İndi biz seçim etməliyik. Kimi sevək ki, ona yaxın olaq. Birinci, təbii ki, ən əziz, ən sevimli bizim üçün kim olmalıdır? Allah Subhanahu Quranda nə deyir? وَالَّذِينَ آمَنُوا أَشَدُّ حُبًّا لِلَّهِ. İman gətirənlər Allahı hamıdan çox sevirlər. Birinci budur. İman gətirənlər Allahı hamıdan çox sevməli və ona dost olmaq üçün əlindən gələni etməlidir. Bəli, biz Allahı sevdiyimizi iddia edirik. Allaha dost olmaq istəyirik. Onun o biri tərəfi də var. Allah bizi özünə dost qəbul edirmi? Əsas odur. Allahla dost olmaq üçün nə etməliyik? Bunun yolunu bilirsinizmi? Bunun yolları çoxdur. Birini deyəcəm. O biri kifayət edəcək. Yəni ona əməl etsək, o bizə kifayət edəcək. Allah Subhanahu teala qüdsü hədisdir bu. Allah Subhanahu teala deyir ki, kim mənim dostumla düşmənçilik etsə, mən ona hərb elan edərəm. Diqqət edin, özü deyir ki, mənim dostumdur.
Kim ona qarşı gəlsə, mən onu hərb elan edərəm. 70 min sahabə Allahın dostu idi. Onlara qarşı çıxanların hamısını Allah Taala məhv edirdi. Böyük imperiyaları dağıtdı Allah Taala. Onların əli ilə. Bu nə deməkdir? Bu deməkdir ki, onlar həqiqətən də Allahın dostları idi. Və Allah Subhanahu taala onları özünə dost qəbul etdiyini, onlardan razı qaldığını, onlara cənnəti vəd etdiyini, hazırladığını artıq əvvəlcədən xəbər verir. Açıb oxuya bilərsiniz. Tövbə surəsi 100-cü ayə. وَالسَّابِقُونَ الْأَوَّلُونَ مِنَ الْمُهَاجِرِينَ وَالْأَنصَارِ وَالَّذِينَ اتَّبَعُوهُمْ بِإِحْسَانٍ رَضِيَ اللَّهُ عَنْهُمْ وَرَضُوا عَنْهُ وَأَعَدَّ لَهُمْ جَنَّاتٍ. Muhacir, ənsardan Allah razıdır və onlar üçün cənnəti hazırlayıb. Fikir verirsiniz, Allahın dostlarıdır. Bu ayədə bir incəlik də var. وَالَّذِينَ اتَّبَعُوهُمْ بِإِحْسَانٍ. Yaxşı işlər görməkdə onların yolu ilə gedənlər. Yəni, təkcə sahabələr deyir Allahın razılığını qazanan, cənnətlik olan. Onların yolu ilə gedənlərdən də Allah razıdır və onlar üçün də cənnəti hazırlayıb. Onların yolu ilə gedən milyard yarım müsəlman özünə yer üzündə müsəlman deyən var. Hamısı onların yolu ilə gedəndir. Hamısı onların yolu ilə getsəydi, Allah Taala indiki müsəlmanları ucaltmazdı, ucaldardı. 70 min sahabəyə nəsib elədi Allah Taala, həm xilafət qurdular, həm xəlifələri var idi. Milyard yarımın nə xilafəti var, nə xəlifəsi. Allahla dost olmaq lazımdır ki, Allah da cəmaat olmağı müvəffəq eləsin. Allah Subhanahu taala həmin hədisin davamında deyir ki, qulum mənim ona buyurduqlarımı, vacib buyurduqlarımı yerinə yetirməklə mənə yaxınlaşır. Nafilələri yerinə yetirməklə mənə o qədər yaxınlaşır ki, mən onu sevirəm, özümə dost qəbul edirəm. Bax, əsas yolu budur. Allahın vacib buyurduqlarını, üstəlik, əlavə o müstəhəbləri yerinə yetirmək ki, Allah səni sevib özünə dost qəbul etsin. O müstəhəblərdən məsələn üçün, gecə namazı. Əminliklə deyə bilərəm ki, milyard yarım müsəlmanın əksəriyyəti gecə namazına qalxmır. Qalxanlar da az bir müddətdə gecə namazı qılır. Əvvəlkilər kimi gecənin 2/3-ni, yarısını, 1/3-ni yox. 15 dəqiqə, 20 dəqiqə, yarım saat məsələn. Bax, Allaha dost olmaq üçün biz gərək Allahın buyurduqlarını yerinə yetirək. İstər vacib olsun, istər nafilə. Onda Allah bizi özünə dost qəbul edəcək. Və hamımız üçün Allaha dua edib deyirəm, Allahümmə əhdinə fīmən ədəyt və afinə fīmən afəyt və təvəllənə fīmən təvəlləyt. Allahım, hidayət verdiyin kimsələr arasında bizə də hidayət ver, salamatlıq bəxş etdiyin kimsələr arasında bizə də salamatlıq bəxş et və dost qəbul etdiyin kimsələr arasında bizi də özünə dost qəbul et. Yenə dua edib deyirəm, Allahümmə innə nəsəlükə ləzzətən nəzar ilə vəcik və şəvkə ilə liqayik. Allahım, sənin cəmalına baxmağı və səninlə qarşılaşmaq həsrətini bizə nəsib elə. Qiyamət günü Allahı görənlərdən olaq. Onun huzurunda başı uca olanlardan olaq. İkinci, dost qəbul edəcəyimiz, Allahdan sonra ən çox sevəcəyimiz Allahın Peyğəmbəridir. Muhammed sallallahu aleyhi və səlləm. Heç valideynimizin bizə vermədiyi, bəxş etmədiyi bir neməti bizə bəxş edən Peyğəmbərimiz. Cənnətin yolunu göstərən Peyğəmbərimiz. Bizi görmədən sevən Peyğəmbərimiz. Həsrətlə bizim yolumuzu gözləyən Peyğəmbərimiz. Qiyamət günü hovuzun yanında bizi gözləyəcək. Qardaşlar, bir anlıq gözünüzü yumun və təsəvvür edin. Vallahi danışıram, mənə qəhər boğur. Gözünü yum, fikirləş. Qiyamət günüdür. Allahın huzurunda durmusan. Bilirsən ki, 50 min il haqq hesab gedəcək. Amma Allah istəsə, kimsə sənə şəfaətçilik eləyəsə, sən tez haqq hesabdan qutarıb cənnətə gedəcəksən. Həyazan içində gözləyirsən. Və bu vaxt səs gəlir qulağına. Qardaşım, yanıma gəl. Bu həqiqətdir ya. Peyğəmbər salsam səhih hədisdə deyir ki, qiyamət günü mən qardaşlarımı hovuzunun yanına çağıracam.
adı ilə səni çağırır, deyir ki, qardaşım, gəl yanıma. Sən sevinə-sevinə gedirsən, artıq Allah izin verib ona, sənə şəfaətçilik eləmək üçün. Gəlirsən o qızın yanına, səni qucaqlayır və yanındakılara, sahabələrine deyir ki, bax bu, mənim görmədən, mənə iman gətirən qardaşımdır. Ömrü boyu mənim sünnəmə riayət edən qardaşımdır. Mənim yolumla gedən qardaşımdır. Bu anı bir fikirləşin. Onda ömrünüzü sərf eləyəcəksiniz ancaq Peyğəmbər sallallahu aleyhi və sələmin sevgisini qazanmağa. Onun da sevgisini qazanmaq çətindir ya, qardaşlar. Elə bilməyin ki, elə mən müsəlmanam dedim, o da bizi sevdi. Sən gərək ona tam şəkildə itaət edəsən. Həm vacibləri, həm sünnələri yerinə yetirəsən. Həm onu tanıyasan və onun yolu ilə gedəsən. Bidətlərdən uzaq durasan. Onda o səni sevəcək, o özünə qardaş hesab edəcək. Buna dəlil yenə Quran ayəsi gətirirəm. Allah Subhanahu deyir ki: "Və men yuti'illah və rasulə fəulaika ma'allazina en'ama Allahu aleyhim minən-nəbiyyin və-sıddiqin və-şuhada və-salihin və hasuna ulaika rafiqa." Kim Allaha və onun rəsuluna itaat etsə, qiyamət günü peyğəmbərlərlə, siddiqlərlə, şəhidlərlə, əməli salih möminlərlə bir yerdə olacaq. Nə gözəl dostlardır onlar. Bu ayə nə vaxt nazil olub, bilirsiniz? Subhanallah. Onu sevən sahabə istəmir də ondan ayrılsın. Gəlir onun yanına, deyir, ya Rasulullah, mən deyir, səni görməyəndə az qalır ürəyim partlasın. Sənin üçün çox darıxıram. Və mən fikirləşəndə ki, sən dünyadan köçəcəksən, cənnətə gedəcəksən, mən isə Allah bilir hara gedəcəm və bir daha səni görməyəcəm. Halım pərişan olur. Rasulullah sallallahu aleyhi və səlləm ona heç nə demir. Demir ki, narahat olma, qiyamət günü mən səni öz yanıma çəkərəm. O, ixtiyarı yoxdur onu deməyə. Ona Allah qərar verir. Allah da qərar verir. O ayəni nazil edir. Deyir ki, ayədə, əgər sən Allaha və Rasuluna itaət etsən, onun yanında olacaqsan. Ona yaxın olacaqsan. Və əvvəldə qeyd etdim axı. Kimi sevirsə onun yanında olacaq, ona yaxın olacaq. Allahı sevirsən, Allaha yaxın olacaqsan. Peyğəmbərini sevirsən, sallallahu aleyhi və sələmi, Peyğəmbərə yaxın olacaqsan. Və hamımızın adından yenə Peyğəmbər sallallahu aleyhi və sələmə yaxın olmaq üçün dua edib deyirəm. Allahümmə, innə nəsəlükə imanən lə yərtəd və nəimən lə yənfəd və murafəqətə nəbiyyükə Muhammedin sallallahu aleyhi və sələmə fi ələl cənnətil xuld. Kaş bu duaları müsəlmanlar hamısı əzbər bilərdi. Hər gün bu dualarla Allaha yalvarardılar. Həm Allaha yaxınlaşardılar, həm də Peyğəmbərinə sallallahu aleyhi və səlləm. Duanın tərcüməsi belədir. Allahım, səndən dəyişməyən iman, tükənməyən nemətlər və Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləm ilə birlikdə ən uca cənnətdə olmağı diləyirəm. Ona qonşu olmağı, ona yaxın olmağı. Və inanıram ki, biz əgər buna can atsaq, Allah bizə bunu nəsib edəcək. Üçüncü, əziz qardaşlarım, dost qəbul edəcəyimiz valideynimizdir. Valideynlərimizi hamıdan çox sevməliyik. Dildə olmamalıdır bu sevgi. Sahabə gəlir Peyğəmbər sallallahu aleyhi və sələmə deyir ki, mən ən çox kimi sevməliyik, kimin qayğısına qalmalıyım? Deyir, anan. Sonra kim? Yenə ana. Sonra kim? Yenə ana. Sonra kim? Sonra ata. Sonra qohum-əqraba, ailə, qonşu, qohum, sonra. Amma birinci anadır. Sonra atadır. Deməli, təsəvvür edin, ömrü boyu valideyniniz üçün dua edirsiniz. Ömrü boyu. Və hər dua etdikcə onların savabı artır. Valideyniniz də artıq həyatda yoxdur. Amma qiyamət günü məhşərdə haqq hesaba gələndə valideynləriniz baxır tərəziyə ki, tərəzi olduqca ağırdır, savabla doludur. Deyirlər, ey Rəbbimiz, biz bu əməlləri eləməmişik axı. Bu savablar hardan gəlib bura? Bu qədər çoxalıb. Allah Subhanahu da cavabında olaraq deyir ki, bu sizin övladlarınızın sizin üçün elədikləridir. Dua eləyib savabınız artıb. Sədəqə verib savabınız artıb. Nə yaxşılıq eləyibsə ondan valideynə də gedir.
Bax, bunun üçün çalışın. Qiyamət günü valideynin savabını tərəzidə ağır gətirmək üçün əlimizdən gələni etməliyik. Və mən hamımızın adından valideynlərimiz üçün dua edib deyirəm. Allahümmə əğfir li əbəinə və ümməhətinə vərhəmhum kəmə rabbunə sığara. Allahümmə ərfə' dərəcətəhum fil cənnətil firdevsil ə'lə vəcmə'nə ma'hum fiyhə. Allahümmə ə'innə alə birrihim vəl ihsəni iləyhim. Allahümmə mən kənə minhum həyyən fərzuqhu s-sihhətə vəl-afiyyə və mən kənə minhum meyyitən fəğfir ləhu vərhəmhu və ədxilhu fi rəhmətikə yə ərhəmir rahimin. Tərcüməsi, qardaşlar, belədir. Allahım, bizim atalarımıza, analarımıza rəhm et. Necə ki, onlar bizi körpəliyindən böyüdüb, boya-boşa çatdırdıqları kimi. Onlar bizə əziyyət çəkib, bu əziyyətin müqabilində də sən onlara rəhm et. Onları cənnətin ən uca mərtəbəsinə, Firdevs cənnətinə qaldır, bizi də onlarla bir yerdə olmağa nəsib et. Bizə onlara yaxşılıq etməyə, onların qayğısına qalmağa kömək ol. Onlardan həyatda olana sağlıq, salamatlıq bəxş et, dünyadan köçüb gedənini də bağışla, rəhm et. Ey rəhimlilərin rəhimlisi. Dua edin valideynləriniz üçün ki, onların həm günahları bağışlansın, həm də savabı artsın. Dördüncü, dost qəbul edəcəyimiz, sevəcəyimiz insan, ailə, övlad. Onları göz bəbəyimiz kimi sevməliyik. Allah Subhanahu bizə dua öyrədib Quran-ı Kərimdə. Bu duanın mənası var. Hamımız üçün o dua ilə Allaha dua edib deyirəm. Rabbənə həblənə min əzvacinə və zürriyyətinə qurratə ayunin. Ey Rəbbimiz, bizə gözümüzün ağı qarası olan həyat yoldaşları və övladlar nəsib et. Bunu niyə belə deyir Allah Teala? Yəni sən o ayəni oxuyandan sonra dərk eləməlisən ki, sənin ailən sənin üçün göz bəbəyi kimi olmalıdır. Sən onu elə qorumalısan. Ailəni o cür qorumalısan. Övladları o cür qorumalısan. Onların qeydinə qalmalısan. Ola bilər. Ailədə söz-söhbət ola bilər. Xətasız insan yoxdur ki. Qadın da, uşaq da hansısa bir səhvə eləyə bilər. Məyər o səhvə görə dərhal ailəni boşamaq lazımdır. İndiki dövrdə ki kimi 70% keçib boşanma. 70% keçib boşanma. Boşanmayanlar da, qardaş, boşanmayanlar da ailədə yola getmirlər bir-biri ilə. Şeytanı sevindirirlər axı. Amma Allah Subhanahu Quranda nə deyir? Ya eyyuhellezine amanu inne min azvajikum ve auladikum aduwwan lakum fahdharuhum. Sizin həyat yoldaşlarınızdan, övladlarınızdan sözünüzə baxmayanlar ola bilər. Onların nəfsinin istəyinə uymayın. Bu bir qırağa. Yəni desə ki, namaz qılmıram, hicab geymirəm və s. O nəfsinin istəyinə uyma, o bir qırağa. Amma bu söz-söhbətlərə görə dərhal ailəni dağıtma. Ailəni o vaxt boşayarsan ki, zina eləsin, xəyanət eləsin, məsələn üçün. Böyük bir günah eləsin, onu da boşayarsan. Amma belə halda nə etməlisən? Ayənin ardı gəlir. İn ta'fu və təsfahu və təğfiru. 3 sinonim bir-birinə bənzər sözlərdir. Əff etsəz, güzəşt etsəz, bağışlasaz, Allah sizi bağışlayacaq, sizə rəhm edəcək. İnnəllah qafurur rahim deyir. Baxın, ailəni bu cür sevmək, bu cür qədrini bilmək lazımdır. Rasulullah sallallahu aleyhi ve sellem sahabələrinə deyir ki, sizin ən xeyirliniz, diqqət edin, yəni müsəlmanların ən xeyirlisi, öz ailəsinə yaxşılıq edəninizdir, ən çox yaxşılıq edən. Və mən sizin aranızda ailəsinə ən çox yaxşılıq edəninizəm. Peyğəmbər sallallahu aleyhi ve sellem özü nümunədir. Elə bir rəvayət mənə göstərə bilməzsən ki, Rasulullah sallallahu aleyhi ve sellem həyat yoldaşını salsın, təpiyinin altına döysün. Elə döysün ki, onun bədənində iz qalsın.
övladını belə şeyə rast gələ bilməzsiniz. Aləmlərə rəhmət olaraq göndərilən Peyğəmbər sallallahu aleyhi və səlləm bizim üçün nümunədir. Nəinki Peyğəmbər sallallahu aleyhi və səlləm. Ondan əvvəlki Peyğəmbərlərin həyatına baxsaq, kimsə mənə gətirib bircə dənə Peyğəmbər misal göstərə bilərmi ki, o Peyğəmbər ailə qurub, uzun illər ailəsi ilə yaşayıb, o ailəni sonra boşayıb. Mən elə Peyğəmbər tanımıram. Peyğəmbərlərin hamısı ailəsi ilə axıra kimi həyat yoldaşı olub. İki Peyğəmbər, onların ailəsi özü ondan uzaqlaşıb, kafir olub, onun dinini qəbul eləməyib. Nuh və Lut uzaqlaşıb, biri dənizdə batıb, o birinin də başına göydən daş yağıb, Lut Peyğəmbərin həyat yoldaşı. O kafir olduğuna görə qadın ondan uzaqlaşıb, kişi onu özündən uzaqlaşdırmayıb. Kişi onu çalışıb ki, dinə çəksin, yanında saxlasın ömrünün sonuna qədər. Amma qadın razılaşmayıb. Yəni deməyim odur ki, heç bir Peyğəmbər ailəsini boşamayıb, axıra qədər ailəsinin qeydinə qalıb. Yəni həqiqi mənada həyat yoldaşı olub. Və bizim üçün də nümunə Peyğəmbərlərdir. Biz uşaq vaxtı məktəbdə oxuyanda, hamınızın yadına gələr də, məktəbdə o sevgini bizə aşılamaq üçün, sevginin nə olduğunu bizə izah eləmək üçün Leyli Məcnunu misal çəkirdilər, Xosrov və Şirini, Romeo və Julietta, sonralar Valentin. Bunlar hamısını dərinliyinə gedəndə görürsən ki, biri əyyaş olub, biri zinakar olub, biri nə bilim nə olub. Bizim üçün misal kimdir? Bayaq yenə dedim, Peyğəmbərlər və onların ardıcılları. Peyğəmbərləri misal çəkdim. Onların ardıcıllarından da bir misal çəkəcəm sizə. Möhtəşəm rəvayətdir. Qısa olaraq danışacağım. Geniş qulaq asmaq istəsəz bir yarım saatlıq bu haqda söhbətim var. YouTube'da tapıb baxa bilərsiniz. Sevgini bizə öyrədən nümunəvi insanlar. İki sahabənin əhvalatıdır. Peyğəmbər sallallahu aleyhi ve sellemin qızı Zeynəb, bir də xalası oğlu Əbul-As radiyallahu anhuma. Peyğəmbər sallallahu aleyhi və səlləmə Peyğəmbərlik verilməmişdən əvvəl Əbul-As elçi gəlir. Zeynəb razılaşır, ailə qururlar. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm o biri qızlarını da ərə verir, Ümmü Kulsumla Ruqiyyəni. Nəhayət 40 yaşında ona Peyğəmbərlik gələndə xəbər göndərir üçünə də, Əbul-Asa da, o birilərinə də ki, mənim qızlarımı boşuyum. Çünki mənim qızlarım İslamı qəbul edib, müsəlmandır, siz müşrik. O ikisi, Ruqiyyə ilə Ümmü Kulsumun özü, dərhal boşuyurlar. Sonra onları da bilirsiniz, Osman radiyallahu anh. Ancaq Əbul-As boşamır Zeynəbi. Zeynəb də boşanmanı tələb eləmir. Bir-birlərini o qədər çox istəyirlər. Zeynəb səbirsizliklə gözləyir ki, nə vaxt Əbul-As İslamı qəbul edəcək. Əbul-As qəbul eləmir. Təsəvvür edirsiniz? Onu sil. Elə yaşayırlar. Bir-birini sevir, amma qəbul eləmir. Rasulullah s.ə.v hicrət edir. Hicrətdən sonra Bədir döyüşü olur. Bədir döyüşündə 70 nəfər əsir düşür. O əsirlər arasında Əbul-As da olur. Müşrik Əbul-As. Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər göndərir əsirlərin ailəsinə ki, kim istəyirsə fidyə göndərsin, fidyə müqabilində o əsirləri azad edəyək. Hər kəs öz əsiri üçün fidyə göndərir. Nəhayət Əbul-As üçün göndərilən fidyəni Peyğəmbər sallallahu aleyhi ve sellem o bağlamanı açanda içindəkini görür, başlayır ağlamağa. İçində nə var idi? İçində Xədicənin boyunbağı var idi. Xədicə radiyallahu anh'ın toy günü Zeynəbə hədiyyə etdiyi boyunbağı var idi. Fikir verin, necə onu çox istəyirsə, onu göndərir ki, azad eləsin. Rasulullah s.ə.v başlayır ağlamağa, sahabələr də ağlayır və sahabələrlə danışır ki, boyunbağını qaytaraq, özünü də azad eləyə getsin. Hamısı razılaşır. Əbul-Asa deyir ki, mən səni azad edirəm.
Bir şərtlə ki, gedirsən qızımı göndərirsən yanıma. Yəni boşayırsan. O da kişi kimi söz verir ki, yaxşı. Sevir, amma söz verir ki, gedib boşayacam. Gedir Məkkəyə. Zeynəbə deyir ki, hazırlaş, gedirsən atan yanına. Zeynəb ağlayır, getmək istəmir. Ağlaya-ağlaya göndərir onu. Həmin vaxtdan sonra bir 5 il vaxt keçirdi. Hudeybiyyə sülhünə qədər. Yəni, Əbuləsın İslamı qəbul etdiyi vaxta qədər. O müddət ərzində Əbuləs ailə qurmur. Ən təsirli yeri burasıdır ya. Zeynəbə də nə qədər elçi gəlir, hamısına imtina eləyir. Səbirsizliklə Əbuləsi gözləyir. Bilir ki, təzdən o, yəni İslamı qəbul eləsə, ailə qursa, cənnətdə əbədi olaraq bir yerdə olacaqlar. Əbuləs həmin o Hudeybiyyəyə yaxın vaxtda Məkkə müşriklərinin karvanını, ticarət karvanını başçılıq edir və Şamdan geri qaytararkən Mədinədən keçəndə müsəlmanlar yaxalayır onu. Karvanı ələ keçirir. Amma Əbuləs qaçır, canını qurtarır. Öldürmək istəyirlər, onu öldürə bilmirlər, qaçır. Qaçır, hara qaçacaq? Yəni, səhra ilə getsə, yeb satacaqlar onu. Mədinəyə girir ki, Mədinədə gizlənsin. Mədinədə harada gizlənə bilər? Kimin evinə getsə, tutub aparacaqlar, öldürəcəklər. Müşrikdir. Gəlir xalası qızının yanına. Zeynəbin qapısını döyür. Zeynəb qapını açır. Gecə vaxtıdır. Deyir ki, görür Əbuləsi sevincindən, deyir ki, İslamı qəbul eləmişsən, müsəlman olub gəlmişsən, deyir, yox, müsəlmanların əlindən qaçmışam, məni öldürmək istəyirlər. Məni gizlət. İslamda da belə bir şey var, bilirsiniz də, hər hansı bir müsəlman bir müşriki kafiri öz himayəsi altına alsa, heç kəs ona toxuna bilməz. Zeynəb ona yer göstərir, yəni evinin yanında bir otaq ki, ged orada qal, narahat olma. Özü gedir məscidə sübh namazına. Sübh namazı bitəndən sonra arxa cərgədən qalxar ayağa, uca səslə deyir ki, ey müsəlmanlar, eşidin və agah olun, Əbuləs mənim himayəm altındadır. Müşriki himayəsi altına alır. Sevginin gücünə bax. Peyğəmbər s.ə.v sahabələrinə deyir ki, mən də sizin kimi bax, indi eşidirəm. Yəni, demək istəyir ki, bu bir qurma bir şey deyil də mənim tərəfimdən. Mənim də xəbərim yox idi. Əbuləsi çağırtdırır. Deyir ki, ey Əbuləs, karvanı sənə qaytarırıq olduğu kimi. Gedirsən, Məkkəyə aparırsan, verirsən, amma qəbul et İslamı. Deyir, yox, mən burada qəbul edə bilmərəm. Sonra Məkkədəkilər deyəcək ki, bunu sındırdılar orada. Naəlac qalır. Peyğəmbər s.ə.v karvanı verir ona, göndərir. Bu artıq qəbul edib o içində İslamı. Amma orada elan eləmək istəmir. Gəlir Məkkəyə. Kəbənin yanında saxlayır karvanı, çağırır karvan yiyələrini, o mal yiyələrini. Hamısının əmanətini özünə qaytarır. Sonra deyir ki, artıq sizin mənim üzərimdə bir haqqınız qalmayıb ki, yox. İndi eşidin və agah olun. Allahdan başqa ibadətə layiq məbud yoxdur və Muhammed onun qulu və rəsuludur. Bunu kim deyə bilərdi? Məkkədən kim hicrət edirdisə, gecə vaxtı hicrət edirdi, qorxa-qorxa. Yalnız cəsarətli Ömərdir, Həmzədir, Əlidir, onlardan başqa. Əbuləs də bax onlardan idi, o cəsarətli sahabələrdən. Tək hamısının qarşısında şəhadətini gətirir və çıxıb gedir Mədinəyə. Gəlir Mədinəyə, sübh namazına çatır təzdən. Gəlir Peyğəmbər s.ə.v-in yanına, əlini uzadır, beyyət edir, şəhadəti gətirir, İslamı qəbul elədiyini elan eləyir uca səslə. Sonra əyilir asta səslə. Peyğəmbər s.ə.v qulağına deyir ki, ey ya Rasulullah, Zeynəbi qaytara bilərəm. Subhanallah. Peyğəmbər s.ə.v deyir, gedək özündən soruşaq. Gedirlər, qapını döyürlər, açır. Zeynəb baxır ki, bu ağlayır. Başa düşür ki, İslamı qəbul edib. O da başlayır ağlamağa.
Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, xalan oğlu yenə gəlib səni istəyir. Nə deyirsən? Bu da başını salır aşağı, razılığını bildirir. Ailə qururlar təzdən. Ancaq imtihana baxın, subhanallah. Bir ildən sonra Zeynəb vəfat edir. Əbul-As elə hönkür-hönkür ağlayır onun dəfnində. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Əbul-As, bu imtihandır, sınaqdır, qədərdir. Əcəli çatıb dünyadan gözüb deyir, ya Rasulullah, bunu bilirəm mən ki, onun qədəridir. Amma mən ondan sonra necə yaşayacam? Zeynəbsiz mən necə yaşayacam? Həqiqətən də baxırsan onun tərcüməyi halına görürsən ki, ondan bir il sonra o da dünyasını dəyişir, şəhid olur döyüşlərin hansındırsa və o bir il ərzində ailə qurmur. Kişi üçün çətindir axı ailəsiz yaşamaq. Amma bu ailə qurmur, istəmir. Zeynəbdən başqasını istəmir. Ya bu sevgini aşılamaq lazımdır müsəlmanlara ki, bu sevgi belə olur. Yoxsa bir də nənəsə bir problem olan kimi, boşayıram. Mənə o qədər qadınlar zəng edir, şikayət edir ki, bu kişilərə, bu qardaşlardır, əgər qardaş demək olarsa, müsəlman demək olarsa bunlara bir nəsiyyət edin ki, özlərini düzəltsin. Mən uşaq idim. Uşaq vaxtı eşidəndə ki, kimsə haradasa boşanır, o bizi hamımıza təəccüb gəlirdi ki, ailə də boşanar. Həmin boşanan adamlar o yerdən köçüb geridilər başqa yerə ki, o yerdə onları qınamasınlar. O başqa aləm idi o dövrdə. İndi boşanma elə bir şeyə gəlib çıxıb ki, yəni bu qadını sən axtarmısan neçə illər, sevmisən, tapmısan, ailə qurub sonra neçə illər yaşayıb mehriban olmuşsan, birdən-birə şeytan niyə araya girib sizin ailəvizi dağıtmalıdır? Şeytan və ya şeytan kimilər? Niyə eləməlidir? Ona görə, əziz qardaşlarım, istənilən bir məsələdə mütləq qayıtmaq lazımdır. Baxmaq lazımdır ki, bizdən əvvəlkilər necə olub? Necə hərəkət edib? 5-ci və bu da sonuncudur. Dost qəbul edəcəyimiz əməli salih möminlərdir. Onlarla dost. Bax, hər dəfə biz oturanda bir yerdə, məyər bizim imanımız artmır, mən danışıram, bildiyim şeyi danışıram, mənim öz imanım artır. Çünki o danışdığım mənim imanımı artırmır. Danışdığım yerdə olan bərəkət o imanı artırır. O yer ki, o mələklər oranı əhatə edir. O yerə Allahdan hüzur, sükunət nazil olur. O yerdə oturanların hamısını Allah Taala bağışlayır. Və orada oturanların hamısını ad-bad öz yanında, mələklərin yanında yad edir. Əsas budur, bunun üçün çalışmaq lazımdır. Tez-tez məscidə, cəmaat namazına getmək lazımdır. Hətta belə 10 nəfər, 15 nəfər, 20 nəfər oturub bir yerdə zikr eləmək müvəffəq olmasa da, 2 nəfərlə otursan belə imanıva təsir eləyəcək. Sahabələr məsələn evdə otururdu, görürdü ki, iman azalır, çıxırdı bayıra, belə yolla gedir. O biri sahabəni görür, deyən, belə otur bir Qaf surəsini oxu mənə. O ona Qaf surəsini oxuyur. Bu da ona Tur surəsini oxuyur. İkisinin də imanı təzələndi və çıxıb getdi. Hərə öz işinin dalıyca. Bax, onlar belə qardaş idilər. Bax, belə möminlərlə dostluq etmək lazımdır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hər kəs dostunun dinindədir. Bu nə deməkdir? Yəni yolundadır, onun tayıdır. Ona görə hədisin dalında deyir ki, baxın, görün kiminlə dostluq edirsiniz. Sən məsələn üçün avaranın biri ilə dostluq etsən, kənardan baxan da deyəcək, bu da onun tayıdır. Bizdə bir məsəl var, dostun kimdir, deyim sən kimsən. Ona görə çalışın, yaxşı insanlarla dostluq edəsiniz. Müsəlman demək yaxşı demək deyil, hə? Dünyanın hər yerində elə müsəlmanlar var ki, İslamın adını batırır. Müsəlman demək yaxşı demək deyil. Yaxşını indi Peyğəmbər s.ə.v görün necə izah edir. Sual verir sahabələrinə, deyir ki, sizin ən yaxşınız, ən xeyirliniz barədə xəbər verinmi? Biləsiniz kimdir ən yaxşı, ən xeyirli müsəlman? Sahabələr deyir, bəli ya Rasulullah. Deyir, o kəslər ki, onları görəndə Allah yada düşür.
Bax, belə insanlarla oturub durun. Mən sizi görəndə hər dəfə, artıq neçənci dəfədir görüşürük. Hər görəndə Allah yada düşür, imanım artır. Bu o deməkdir ki, siz yaxşı insanlarsınız. Sonra davam edir söhbətinə. Yenə sual verir. Sizə ən pisiniz barədə xəbər verim mi? Vallahi ki, elə məclislər olub ki, oturmuşam 5-10 dəqiqədən sonra canım sıxılıb, durub getmişəm. Axıra qədər oturmamışam orada. Kimdir o pislər? Sahabələr deyir, kimdir onlar ya Rasulullah? Bizə tanıt onları, biz bilək, onlarla oturub durmayaq. 3 əlamət deyir. Dedikodu yayanlar, qardaşların arasını vuranlar və təmiz adamlara şər yaxanlar. Bu üçündən birini kimdə görsəz, uzaq olun. Oturub durmayın, onlar özlərini islah edənə qədər. Və gəlmişsiniz məclisə, bu məclisdə xeyirli söhbət edir. Çox gözəl. Axıra qədər xeyirli söhbəti eşitdiniz, öyrəndiniz, getdiniz, imanınıza təsir elədi. Və gəlmişsiniz məclisə, yaxşı söhbət gedir, söhbətin bir hissəsində başlandı qeybət, dedikodu, qardaşlara şər yaxma və s. Dayan, dur, get. Qəlbini qaraltma. Ya da onu dayandır. Danışan adamı dayandır. Gəlmirsən bura bizə faydalı bir şey danış. Qəlbimizi niyə qaralırsan? Beləcə müsəlmanlar birləşəcək. Lakin şeytan imkan vermir. Şeytan nədən başlayıb, bilirsiniz? İslamın ən dəyərli, o əməlini bizə artıq pis göstərib ki, o əməl hər bir müsəlmanın cənnətə girmək üçün açardır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mömin olmayınca cənnətə girə bilməzsiniz. Qardaş olmayınca mömin ola bilməzsiniz. İstəyirsiniz sizə elə bir əməl öyrədim, onu etdikdə qardaş olasınız, bir-birinizi sevəsiniz, dost olasınız, bir-birinizə salam verin. Şeytan bunu yaxşı bilir. Şeytan və şeytan kimilər. Bilir ki, əgər müsəlmanlar bir-birinə salam verməsələr, Esseri vaxtı yadınızdadır da, kimsə kiməsə salam deyirdi, Esseri vaxtı. Əssəlamu aleykum və rəhmətullahi və barakatuh deyən var idi. Yoxsa hamı deyirdi, dobro utro, dobro veçir və s. Belə şeylər deyirdilər. O da yaxşıdır, o da duadır da, sabahın xeyirli olsun, axşamın xeyirli. Amma ən möhtəşəmi hansıdır? O dua ki, mələklər salam verir. O dua ki, bütün peyğəmbərlər o ilə salam verib, salamlaşıb. Ən xeyirlisi o da axı. Allahın adıdır salam. Bunu qoyub o birinin niyə eləyək? Şeytan da bilir ki, əgər bu salamı kəssələr, bunlar bir-birindən, aralarındakı qardaşlıq münasibəti korransa, imanları azalacaq və cənnətə də girməyəcəklər. Amma əgər müsəlmanlar salam verməyin nə qədər böyük savab olduğunu bilsə, salamı kəsməyin də nə qədər böyük günah olduğunu bilsə, vallahi ki, heç vaxt salamı kəsməzlər. Yəni, müsəlman, qarşısındakı müsəlmandırsa, Hənəfidir, Şafiidir, nə bilim, hansı məzhəbdir, hansı tərəqə, onu fikirləşməyəcək. Müsəlmandır, salamını verəcək, salamını alacaq. Buna sadə bir misal. Gəlirsən ümrə ziyarətinə, çoxunuz olmusunuzdur, Məkkədə ümrə ziyarətində. Kəbənin içindəsiz, orada sizə salam verir kimsə. Sən soruşursan ki, hansı məzhəbdənsən? Salam verim ona yoxsa yox? İftar süfrəsi açıb. Digər bir yerdə iftar eləyək. Soruşursan ki, sən hansı təriqətdənsən, hansı məzhəbdənsən? Gedib oturursan, müsəlman kimi o ilə bərabər iftar verirsən. Asqırıb yanında əlhəmdülillah deyir. Soruşursan ki, məzhəbi deyir, sonra sənə yarhamukallah deyim. Bəs burada niyə bunu eləyirsən? Burada niyə bunu eləyirsən? Araşdırırsan ki, o Hənəfidir, ona salam verməyin. Bu nə bilim nədir, buna uzaq durun. O şiyədir, ona salam verməyin. Bu belə şey olmaz axı. Müsəlmandırsa, qardaşındır. Müsəlman deyilsə, istəyir sünni olsun, şiyə olsun, dəxli yoxdur. Bu müsəlman deyil. Nə olsun özündə sünni, şiyə deyir, müsəlman deyir. Əgər müsəlmandırsa, müsəlmanın müsəlman üzərində haqları var axı. Salam verəndə salamını almalısan. Asqırıb əlhəmdülillah deyəcək, yarhamukallah deməlisən. Cənazəsində iştirak edirsən, köməyə ehtiyacı varsa kömək edirsən, ziyarət edirsən xəstələnəndə və s. İndi qısa olaraq deyəcəm, bunun haqqında da yarım saatlıq dərsim var mənim. Salam verməyin savabı, salamı kəsməyin günahı.
Hərəsinə 6 dənə hədis deyəcəm. Qısa-qısa. 1. Salam verəndə 30 savab qazanırsınız. Bilirsiniz də? 30 savab. 2. Peyğəmbər s.ə.v salam verməyi əmr edib. Deməli, Peyğəmbər s.ə.v-in əmrini yerinə yetirirsən. Onu yerinə yetirməyin özü savabıdır. 3. Peyğəmbər s.ə.v-in hədisində deyilir ki, Peyğəmbərlərin hamısı bu salamla bir-birini salamlayır. İlk onu kimə öyrədir Allah Teala? Adəm əleyhissalama və sonra deyir ki, bu sənin və sənin zürriyyətinin salamıdır. 124 min Peyğəmbərin verdiyi salamı sən verəndə onların yolu ilə getmiş olursan. O savabı qazanırsan. 4. Ən xeyirli müsəlmanlardan olursan. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kim birinci salam verirsə, ən xeyirli müsəlmanlardan sayılır. Çalışın birinci salam verəsiniz. Almadı salamı, o ola bilər də sənə baxsın, xoşu gəlməsin, desin ki, bu filan kəslərdəndir. Salamı almasın, eybi yox. Sən salamı ver. Niyə? Çünki 5-ci hədisdə deyir ki, salamı almasa, yanında olan o mələk sənin salamı alır. Mələk sənin salamı alır, təsəvvür elə. Bu daha böyük fəzilətdir sənin üçün. Mələyin sənin salamını alması. Və nəhayət sonuncusu, hətta görürsən ki, səndən inciyib, sənə salam vermir. Sən salam ver, barışmağa can at. Onda nə olacaq? Peyğəmbər s.ə.v deyir ki, ilk barışığa can atanın günahları silinəcək. Fikir verin, salam verməyin gör nə boyda faydaları var. İndi gəlin bunun tam əksinə. Günahlarına baxaq ki, günaha nədir? Heç bir müsəlmana 3 gündən artıq küsülü qalmaq halal deyil. Bu bir. Haramdır yəni onun bu əməli. Haram əməl etmiş sayılır. 2. Müsəlman müsəlmanına arxa çevirirsə, salam vermirsə, böyük günah qazanır. O da səhih hədisdir. 3. Küsülü qalırsa, haqdan sapmış olur. Həmin o küsülü qalan adam. Haq yoldan yavaş-yavaş çıxır. 4. Küsülü qaldığı halda ölsə, əsla cənnətdə o ilə bir yerdə olmayacaq. Küsülü qaldığı adamı heç görməyəcək cənnətdə. 5. Əvvəlcə cəhənnəmə gedəcək. Görün, nə cür qorxuludur ya bu. Əvvəlcə cəhənnəmə gedəcək ki, o salam vermədiyinə görə cəzasını çəksin. Və 6-cısı lap qorxulusudur. Hər 1-ci, 4-cü gün göy qapıları açılır və Allah s.ə.v ona şərik qoşmayan bəndələrinin günahlarını bağışlayır. Yalnız birindən başqa. O kimsə ki, salam vermir, küsülüdür qardaşından. Allah s.ə.v mələklərə deyir ki, bu qardaşı ilə barışana qədər onu günahlarını saxlayın, hələ bağışlamayın. Elə halda ölsə nə olacaq? O günahlarla da gedəcək. Görürsünüz, yəni bunun olduqca böyükdür günahı, bunu dərk eləmirlər. Bunu başa düşmürlər. Və bir də ki, salamı o vaxt kəsərsən ki, onun faydası olsun. Sən salamı kəsdin, baxırsan ki, o adam başladı özünü islah eləməyə. Və sən salamı kəsdikcə, əgər fəsad daha da böyüyürsə, bunun nə faydası var eləməyin? Bir fikirləş də bunu. Deməli, yenə bayaqki o dost məsələsində dua etdiyim kimi, bu məsələdə də dua etmək istəyirəm hamımız üçün. Möhtəşəm duadır. Allahümmə innə nəudu bikə min cəri su və min zəvcin tuşəyyibunə qabləl məşib və min vələdin yəkun aleyni rabbə və min məlin yəkun aleyni azəbə və min xalilin məkirin aynuhu tərənə və qalbuhu yərənə in rəə həsənətən dəfənəhə və izə rəə seyyiətən əzəəhə. Peyğəmbər s.ə.v bu dua ilə Allaha yalvarırdı həmişə. Allahım, pis qonşudan, saçlarımı vaxtsız ağardacaq həyat yoldaşından, mənə ağalıq edəcək övladdan, məni əzaba düçar edəcək var dövlətdən və bir də məni güdən, mənə hilə quran, yaxşılığımdan danışmayan, səhvimi hər tərəfə yayan, hiləgər dostdan sənə sığınıram. Fikir verin, dost. Dost deyir ha Peyğəmbər s.ə.v burada. Xalil deyir ha, xəlil. Ən əziz dost. Yəni, zahirən sən elə bilirsən ki, bu sənin əziz dostundur, yaxın dostundur.
25 il sənin yanında olub. Vaxtı çatanda, düyməsi basılanda daha doğrusu. Artıq iç yüzünü çıxarıb qoyur ortağa. Sənə elə bir hilə qurur ki, deyirsən ki, belə şey olar, subhanallah. 25 il mən sənə yaxşılıq eləmişəm. Dost kimi, qardaş kimi sənə münasibət bəsləmişəm. Mən səmimi olmuşam. Amma sənin iç yüzünü Allah subhanallah üzə çıxartdı. Və həqiqi mənada o kişi, dost tapmaq çox çətin deyə bilirsiniz. Amma mən o dostların hamısı üçün Allaha dua edirəm. Hamınız mənim əzizlərimsiz, amma bu qardaşı xüsusilə vurğulamaq istəyirəm. 20 ildən çoxdur qardaşı tanıyıram. Və elə vaxt olub ki, deyə bilərdi ki, bunun yanında nə işim var, mənim başım ağrıyacaq, işdən çıxaracaqlar, filan şey olacaq. Yox, kişi dostunu heç bir halda satmır. Bax, həqiqi kişi belə olur. İndi o kişilərdən birini sizə misal çəkmək istəyirəm. Bu, şəxsən mənim böyük ehtiram göstərdiyim, həmişə söhbətlərinə qulaq asdığım, sağlığındaykən təbii ki, onun həyat təcrübəsindən kifayət qədər istifadə etdiyim Azərbaycanımızın sabiq prezidenti Heydər Əliyev. Bunun çıxışlarının demək olar ki, hamısına qulaq asmışam. Başdan axıra qədər bu böyük şəxsiyyət təcrübə idi, təcrübə. Yəni ondan çox şey öyrənmək olar. Bir misal çəkəcəm. Mövzumuza aid. Baxın, görün kişi necə olur. Bəlkə də baxmısınız, müsahibə verir bir parkda oturub, sadə bir geyimdə müsahibə alırlar ondan. Deyir ki, SSR vaxtı Dövlət Təhlükəsizlik Komitəsində işləyərkən mən cavan idim. Hamı kimi istədiyim qadın var idi. İstədiyim qız var idi, daha doğrusu. Və iş elə gətirdi ki, o qızın atasını tutdular. Həmin vaxt həmin o Dövlət Təhlükəsizlik Komitəsinin böyüyü bir Rus general idi. Çağırdı mənə, dedi ki, Yoldaş Əliyev, bilirsiniz də, siz kimi istəyirsiniz, kiminlə ailə qurmaq istəyirsiniz. Atasını da tutublar. Sabah sizin karyeranız, işiniz, sizin başınız ağrıyacaq. Probleminiz olacaq. Deyir, mən dedim onlara ki, bunun ona aidiyyəti yoxdur. Yəni, mən işim öz yerində, sevdiyim insan da öz yerində. Mən onu ata bilmərəm. O ilə ailə quracam. Nə istəyirsiniz eləyin. Ailə də qurdu, işində də qaldı, işində də irəli getdi, o işdə rəhbər oldu. Allah insana belə kömək edir. İnsan kişi olanda, sadiq olanda sevgisinə, dostuna, həyat yoldaşına Allah ona kömək edir. Baxın, həqiqətən də böyük şəxsiyyətdir. Karyeraya görə, dünya mənfəətinə görə, dünya malına görə, işinə görə, gücünə görə sevdiyini atmadı. İndi görürsən ki, adamı çağırırlar. Deyirlər ki, ya o dostundan uzaqlaşacaqsan. 25 ildir dostdur, ya da səni işdən atırıq bayra. Deyir, yaxşı, dostumdan uzaqlaşıram. Bu da bunun dostluğu. Hələ bunu qoyaq kənara. Elə adam var ki, işi gücü də yoxdur ya. Heç bir işi gücü yoxdur. Üzr istəyirəm, elə bil bomujdur. Görürlər ki, yaxşı işgüzardır, çalışqandır. Deyirlər, gəl. O dostundan uzaqlaşsan, sənə iş verəcəyik. İş verən olacaqsan. Yaxşı işləyəcəksən. Bir boş üstü. Nə qədər dostum var, hamısından uzaqlaşacam. Hamısını da xəyanət edəcəm, tək ki, mənim işim olsun. Qabağa gedim. Bəs o biri həyatda nə olacaq? Axirətdə nə olacaq? Yəni, biz nə üçün çalışırıq? Biz çalışırıq ki, axirətdə bir-birimizlə mehriban, əl-ələ verib cənnətə girək. Elə deyil? Bunun üçün ayrıca bir hədis var. Vallahi, o hədisi hər dəfə
oxuyanda, danışanda, yadıma düşəndə məni kövrəldir. İmam Müslimin səhihində də hədis. Möminlər o cəhənnəmin üzərinə salınmış körpü var da, bilirsiniz də, nazik, sirat, tükdən nazik, qılıncdan iti. O körpünün üstündən keçirlər, sürətlə. Kimisi bərk qaçan atın sürəti ilə, bərk uçan quşun sürəti ilə, qaça-qaça və s. Lakin bəziləri də günahlarına görə cəhənnəmə düşürlər. Bax, təsəvvür edin, burada indi oturmuşuq bir 20 nəfər. O 20 nəfər körpünün üstündən keçəndə 15-i keçdi, 5-i düşdü cəhənnəmə, Allah qorusun. Nə baş verir bilirsiniz? Hədisdə nə deyilir? Deyir, o 15 nəfər o tərəfə keçəndən sonra baxırlar ki, o 5 nəfər gəlmədi, həmişə bir yerdə olublar. Başlayırlar Allaha yalvarmağa ki, Allahım, onlar bizim dostlarımızdır. Bir yerdə namaz qılırdıq, oruç tuturduq, bir yerdə həzdə olmuşuq, ümrədə olmuşuq, bir yerdə qardaş olmuşuq. Onları da bağışla. Yəni, şəfaətçilik edirlər onlar üçün. Allah Subhanahu əmr edir mələklər ki, gedin onları çıxarın. Və mələklər onları çıxaranda, onlar deyir ki, bizə kim şəfaətçilik edir? Peyğəmbərlərmi? Mələklərmi? Siddiqlərmi? Şəhidlərmi? Kim şəfaətçilik edir? Cavabında deyirlər ki, sizin bu dünyada dostluq etdiyiniz, o möhkəm dost saydığınız, sevdiyiniz qardaşlarınız. Qardaşı tapmaq çətindir, qardaşlar. İtirmək isə asandır. Və kim səhvsiz qardaş axtarırsa, o qardaşsız qalacaq. Çünki səhvsiz insan olmur. Biz səhvi bağışlamalıyıq ki, qardaşlarımız yerində qalsın. Əziz qardaşlarım, bu danışdıqlarımın hamısının xülasəsi odur ki, əsl mömin insan, birinci Allah və Rasulü ilə dost olmağa çalışmalıdır. Sonra valideynlərinin qayğısına qalmalıdır. Sonra ailəsinə yaxşı baxmalıdır. Sonra dostları ilə o münasibəti daha da möhkəmləndirməlidir. Onda həqiqi təqva sahiblərindən olacaq. Əks halda hamı ondan üst çevirəcək. Hətta Allah da ondan üst çevirəcək. Çünki Allahın sevdiyini, sevməyəni Allah sevmir. Allahın sevdiyi bəndəsinə sən nifrət edib, ona arxa çevirirsənsə, Allah da səndən üst çevirəcək. O kəslər ki, şeytana uyur, şeytanın yolu ilə gedir, şeytanın vəsvəsəsinə uyaraq müsəlmanları parçalayırlar. Bayaq əvvəldə qeyd etdim ki, çağırır, hədəliyir, qardaşı qardaşdan ayırır və s. Vallahi ki, onların axırı pis olacaq. Qiyamət var. Bu dünyada ola bilər, nəyisə gizlətsin. Amma qiyamət var, qiyamət günü onların axırı çox pis olacaq. Amma xülasə nədir? Xülasə odur ki, biləsiz, Allahla, Peyğəmbəri ilə, valideyni ilə, ailəsi ilə, yaxşı insanlarla dost olan kimsə ilə, şeytana dost olan kimsə eyni ola bilməz. Bunu biləsiz. Bir neçə ayə deyəcəm, bu ilə də bu söhbətimi tamamlayıram. Ayələrin yerini də deyəcəm ki, kim istəsə gedib bu ayələri öz gözü ilə oxusun. Ali-İmran 162. Allah Subhanahu görün nə deyir? Allahın rizasını qazanmağa can atan kimsə ilə Allahın qəzəbinə gələn kimsə eyni ola bilərmi? Xeyr. Allahın qəzəbinə gələn kimsə cəhənnəmə gedəcək. Ona nə pis yerdir. Əl-Qasas surəsi 61-ci ayə. Məgər cənnətə girən kimsə ilə dünya həyatının keçici zövqünü allanıb cəhənnəmlik olan kimsə eyni ola bilərmi? Səcdə surəsi 12-ci ayə. Məgər möminlə fasiq eyni ola bilərmi? Fatir 8. Pis əməli özünə gözəl görsənən, onu yaxşı hesab edən, doğru yolla gedən kimsə ilə eyni ola bilərmi? Əlbəttə ola bilməz. Adam zinakar da elə bilir ki, zina yaxşı əməldir. Halbuki Allah Subhanahu onu pis əməl sayır. Və nəhayət sonuncu ayə Əl-Maidə 100 Peyğəmbər s.ə.v deyir, murdar şeyin çox olması insanın xoşuna gəlsə də, sənin xoşuna gəlsə də,
Murdarla təmiz eyni ola bilməz. Ey ağıl sahibləri, Allahdan qorxun ki, bəlkə nicat tapasınız. Murdar əməldir. 90% zina ilə məşğuldur. Bayaq dedim axı, boşanmaların sayı artıq 70%-i keçib. Bu boşanmalar nəyə görədir? Ya qadın xəbər tutur ki, əriyə xəyanət eləyib ona, ya kişi xəbər tutur ki, qadın xəyanət eləyib, boşanırlar. Ən betəri də odur ki, boşanmayıb, elə o cür halda hərə öz o pis yolu ilə gedir. Bütün bu hamısı, bu murdar əməl, o təmiz qalan, ailəsini qoruyan, mömin insan, onlar neyini ola bilər? Ola bilməz. İndi sizə Allahın bəxş etdiyi niməti xatırladıram. Hər birinizin ailəsi var. Gül kimi, xəyanət eləməyən, itaət edən, sözünüzə baxan, həmçinin siz də onlara xəyanət eləmirsiniz. Bunu Allah müvəffəq eləyir. Buna gecə-gündüz şükür edin. Bayaq o dediyim Furqan surəsindəki ayə var. Rabbənə həblənə min əzvacina və zurriyyətinə qurratə ayun. Mən məsləhət görərdim ki, hər gün onu oxuyasınız. Çünki bugünkü gün, hər gün bu dua ilə Allaha dua etməyimizə böyük bir ehtiyac var. Söhbətimin sonunda hamımız üçün Allaha dua edib deyirəm. Rabbi həblənə hukmən və əlhiqnə bis salihin və cəllənə lisənə sıdqin fil əxirin və cəllənə min vərətəti cənnətin nəim. Bu möhtəşəm duanı bizə İbrahim aleyhissalam öyrədib. Ey Rəbbimiz, bizə çoxlu hikmət, müdriklik, elm bəxş et. Bizi sonraki həyatda əməli salih insanlara qovuşdur. Həmçinin sonra gələn nəsillər bizi həmişə xoş xatirələrlə yad etsin deyə bizə gözəl ad qismət elə. Kişi kimi, həqiqi mömin kimi bu dünyadan köçəb gedək. Və bizi nəim cənnətinin varislərindən et. Subhanəkallahumma və bihamdik, əşhədu ən la iləhə illə ənd, əstəğfiruka və atubu ileyk.